Əziz Naxçıvanlılar və şəhərimizin qonaqları, sizi 20-24 mart 2026-cı il tarixlərində Naxçıvan Qala Tarix Memarlıq Muzey kompleksində baş tutacaq Bahar Festivalına dəvət edirik. Bu rəngarəng tədbirdə milli musiqilərimiz, milli rəqs və folklor nümunələri, milli mətbəximizin ləziz təamları, möhtəşəm konsert proqramları təqdim olunacaq. Və axşam saatlarında Naxçıvan Qala əsil bayram havasına bürünəcək. Martın 20-si His, Hayatımın üzerine bulut olamaz Ölümün arasını bu Martın 22-si Mərdan Kazımov, Döyünərdi nə bir dərdi, nə bir qəmi. Martın 23-ü DJ Amalov və Martın 24-ü Dərviş Bənd qrupunun ifaları ilə Çevresinden çıxsa əgər sevda fırfırır. Bahar Festivalı möhtəşəm olacaq. Festivalın açılışı martın 20-si saat 11:00-da baş tutacaq. Sizi Naxçıvan Qala Tarix Memarlıq Muzey kompleksində gözləyirik. Baharı bizimlə qarşılayın.